Sabir, Sabir, nədir sən belə? Görmüşsən nağaram, yılın 20-sində olan möhtəşəm tədbiri hazırlaşıram. Avtosistem və bardahılın təşkilatçılığı ilə seçdiyin yağdan daha üstün tədbiri keçirilir. İyul ayının 20-si saat 12-də istifadə etdiyin yağla birlikdə avtosistemə gəl, xüsusi abadanlıqla yağınızın keyfiyyətini yoxlayaq. Həmçinin gələn bütün qonaqlara xüsusi kupon hədiyyə olunacaq ki, bu kuponla alış-veriş edən şəxslərə bardahıl məhsulları 10% endirimlə təqdim olunacaq və əlavə olaraq yağ filtri hədiyyə olunacaq. Yağınızın keyfiyyətindən əmin olmaq üçün sizi avtosistemdə gözləyirik. Avtosistem, sizi düşünərək.